Fevralın 17-si ümumi televiziyasının çəkiliş qrupu Azərbaycan ordusunun uğurlu aprel döyüşlərində düşmənin işğalından azad etdiyi Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində olub. Xocalı soyqırımı tanıtdırma ictimai birliyi və Cəbrayıl rayonu Tatar kənd tam orta məktəbinin birgə təşkilatlığı ilə Cocuq Mərcanlıdan Xocalıya da adlı tədbir keçirilib. Tədbirdə birliyin sədri Şamil Sabiroğlu, Cəbrayıl rayon icra hakimiyyətinin müavini, Azərbaycanın digər qeyri nümayəndələri, Cocuq Mərcanlıda vətənin keşiyində duran əsgərlərimiz və sakinlər iştirak ediblər. Tədbir başlanmazdan öncə təşkilatçılar aprel döyüşlərində canından keçmiş şəhidlərin əziz xatirəsinə ucaldılmış abidəni ziyarət ediblər. Tədbir şəhidlərimizin anılması ilə başlanıb. Daha sonra Tatar tam orta məktəbinin şagirdlərinin təşkil etdiyi Xocalı soyqırımına həsr olunmuş səhnə nümayiş etdirilib. Sonra tədbir iştirakçılarının hər biri öz çıxışlarında Ali Baş Komandanın rəhbərliyi altında güclü Azərbaycan ordusunun düşmənə endirəcək sarsıdıcı zərbəsi ilə işğal altında olan torpaqlarımızın azad olunacağını qeyd ediblər. Tədbirin sonunda bu mühüm tədbirin keçirilməsində dəstəyə görə tədbir iştirakçılarına mükafatlar təqdim olunub. Tədbirdən hazırlanan geniş reportaj növbəti həftə Ümid Televiziyasının canlı efirindən izləyicilərə təqdim olunacaq. Sevda Bəxtiyar qızı, Anar Nəbiyev, Ümid TV. Ümid TV izləyiciləri, Qəhrəmanov Əfşər Elmanoğlu, şəhid atası, o da öz ürək sözlərini demək istəyir. Çox sağ olun. Bugün biz burada toplaşmışdık ki, Xocalı soyqırımını keçirəcəyik. Mən özüm Cəbrayıl rayonunun vətəndaşıyam. İkinci qrup Qarabağ əhaliyəm. Və mən aprel döyüşlərində şəhid olmuş Uğur Qəhrəmanovun atasıyam. Mən bir şəhid atası kimi deyə bilərəm ki, bu yaxınlarda çox keçməz. İnşallah Allahın izni ilə Qarabağ torpağı işğaldan azad olar. Bütün şəhidlərimizdən ruhu dincələr və şad olar. Çox sağ olun. Fevral ayını çox çətinliklə başa vurduq, belə deyək, desəndir çıxardı. Belə həmin gecə mən güllə yarası olaraq ermənilər tərəfindən görüb götürüldüm və ermənilər iyrənc bir yuvalarına düşdük deyə bir desəm düzgün çıxardı. Yəni o yuvaya ki düşdüm ki, orada bütün Azərbaycan əskərlərinə, oğullarına, döyüşçülərinə, onların işgəncəsini gözlərimi gördüm və 8 gün onların zülüm və işgəncələrinə məruz qalmışam. Və o 8 günü mən 80 ilə bərabər bir ömür yaşadım orada və çox əziyyətlər gördüm. Öldüm, dirildim, günlərlə döyülmək, aç, susuz, təhkirlər, nə bilim və s. və ilaxır. Amma mən yenə buna rəğmən özüm-özümə qalib gəldim, demək düşmənə qalib gəlmiş kimiyəm. O vaxt 20 yaşım vardı, gənc idim, Xocalı Rabdi Qovşağının telefonistikası idim. Amma orada onlar məni bir hərbiçi siviyyəsində belə deyirlər, bayan siviyyəsində kimi deyirlər, təhdid edirlər. Və necə deyim, onlar elə o siviyyəsində sözünə görə də çox incidildim, çox zülümlər, əzablarla üzləşdim. Amma mən bu əsirlikdən çıxardıqdan sonra, yəni bu 2 il bundan qabaq,
bu həyatımı da, o həyatımı da bir kitab aldım. Erməni zindanında 8 gün adlı bir kitab yazdım və kitabım Türkiyədə çap olundu. O kitab Leyla xanım, Xocalı Ədalət Kampaniyası rəhbəri Leyla xanımın təşəbbüsü ilə rus dilinə tərcümə olundu və keçən il fevralda Moskvada böyük gözəl bir təqdimatı keçdi və bu hal-hazırda da bir kitab üzərində çalışdım və hal-hazırda da çapa gedib kitabım. Kitabın adı isə Yarım Qalmış Ömürlər, Xocalı Şəhidləri 613 haqqında bir gözəl bir kitab yazdım və inşallah bir kitab sonuç görəcək. Bir oğlu Xocalı soyqırımın tanıtma ictimai birinin sədri, Qarabağ qazisi. Xocalı soyqırımının 26-cı il dönümü tamam olur. Biz mütəmadi olaraq tədbirlər keçiririk, təşkilat olaraq yerlərdə, hərbi hissələrdə, xarici ölkələrdə keçiririk. Növbəti tədbiri Cəbrayıl rayonunun düşmən tapdanı azad edilmiş Cocuq Məzanlı kəndinə saldıq. Məqsədimiz ondan ibarətdir ki, həqiqətən də burada onun yaşanan o yaşantılar, o xoş gün inşallah nə vaxtsa Şuşamıza, Laçınımıza, Xocalımıza nəsib olsun. Bu da bir adım da belə bir qoyduq, belə bir deviz seçdik Cocuq Məzanlıdan Xocalıya dək. Və burada Cəbrayıl rayonundakı Tatar kənd tam orta məktəbinin kollektivi başda Əfsanə xanım İbrahimova olmaq şərti ilə böyük dəstək göstərdilər. Həqiqətən də fürsətdən istifadə edib Prezident Administrasiyasının rəhbəri Akademik Ramiz Mehdiyevə, Baş Naziri Mavini, Qasqın və Məcud Kötən İşlər üzrə Dövlət Komitəsinin sədri Əli Həsənova, eyni zamanda digər insanlara təşəkkürümü bildirirəm ki, tədbirin yüksək səviyyədə baş tutmasına kömək göstərdilər. Həqiqətən də gözəl bir kompozisiya oldu. Məktəblərin çıxışları bizi çox kövrəkdir və mən əminəm ki, Azərbaycan xalqının, ordumuzun və bizim birliyimiz sayəsində inşallah torpaqlarımız yaxın gün vaxtlarda düşman tapdanından azad olunacaq və biz inşallah qələbə uğurlu tədbirləri Qarabağımızda qeyd edəcəyik. Təşəkkür edirəm, sağ olun.